Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizə Masazır qəsəbəsində mərkəzi yola yaxın, bax belə bir 2 mərtəbəli həyət evi çəkib təqdim edirəm. Çəkişi başladı evimizin içindən, qonaq otağından. Bir həyətini də göstərim sizə. Evimizin həyəti 3 daş kürsü üzərində tikilib. Həyətin üstü navesdir. Veş çoxdur burada. Bunları götürəndə maşın da girir həyətə. Belə elə başlayaq. Evimizin qonaq otağıdır. Tam cütdaş evdir. Burada mətbəx, belə bir mətbəxidir. Evimizin mətbəxi. Bu da ki hamamla ayaq yolsu. Su, qaz, işıq daimidir, mərkəzə yaxın. Yəni hər deyiləndə belə yerdə ev çıxmır satışa. İndi çıxaq evimizin ikinci mərtəbəsinə. Evimizin ikinci mərtəbəsi evdə interneti var. Bax burada iri bir yataq otağıdır. Belə bir yataq otağı. Bir yataq otağı da ki burada. 3 otaqdan ibarət 2 mərtəbəli həyət evi. Sənəd tam mülkiyyət, yəni evin də torpağında kupçası var. Bu evi ipoteka şərti ilə götürə bilərsiniz. Evimizin nağdı qiyməti 70 min manat. Kim alsa Allah xeyir versin.